Vətən Müharibəsi Qazisi Yaşad Fondu tərəfindən Türkiyəyə müalicəyə göndərilən Yaqub Qəhrəmanlı 10 ay komada qaldıqdan sonra dünən vəfat edib. Cəsur döyüşçü və su qovşağının azad olunmasına görə medallarla təltif edilən Yaqub Qəhrəmanlı Tərtərin Dəmirçilər kənd qəbirsanlığında torpağa tapşırılıb. Qazinin dəfn mərasimində rayon ictimaiyyətinin nümayəndələri, xidmət etdiyi hərbi hissənin əskər və zabitləri, ailə üzvləri, qazilər, veteranlar, rayon sakinləri iştirak ediblər. Yaqub Qəhrəmanlının 2 yaşında oğlu yadigar qalıb. Allah rəhmət eləsin.